Əzizləyicilərimiz, Xırdalan şəhərində tam yolun kənarında, prospekt yolun kənarında 3 otağa düzəlmə, kupçalı belə bir gözəl, yarı demək olar əşyalı bir mənzil satışa çıxıb. Çox müsibət bir mənzildir. Həqiqətən görürsüz, işıqlandırması falan çox əladır. Hər şey yüksək səviyyədədir bu mənzilimiz. Yəni yeni bir satışa çıxıb. Burası qonaq otağıdır. Nəzərinizə çatdırım, çox gözəl, geniş bir qonaq otağı var. 3 otağa düzəlmə 87 kvadratdır. Nəzərinizə çatdırım, özü də kupçalı bir mənzildir. Keçək digər otaqlara. Burası koridor hissəsidir. Mənzilimizin əsas giriş qapısıdır. Görürsüz, koridor geniş. Hamam, sanuzel ayrı-ayrılıqdadır. Burasını göstərim. Bax, sanuzel hissəsi ayrı-ayrılıqdadır və burası hamam hissəsidir. Çox gözəl və möhtəşəmdir, əziz izləyicilərimiz. Həqiqətən əladır. Və burası mətbəx hissəsidir. Görürsüz. Bəzi əşyalar, elektronikalar, yəni mənzildən çıxır, nəzərinizə çatdırım. Əşyaların da ki, demək olar ki, yarı faizi qalır və mənzildə mənzil sahibi ilə söhbət eləmək olar. Kupçalı bir mənzildir. Keçək digər otağa. Bax, burada balaca bala üçün belə gözəl otaq. Və burası yataq otağı. Yataq otağında o qədər iki dənə taxt var. Yəni nəzərinizə çatdırım ki, çox böyükdür. İki taxt yerləşdirilib deyə belə sıx kimi görsənir. Bu taxt yəni qalır. Nəzərinizə çatdırım. Əziz izləyicilərimiz, mənzilimiz kupçalı satılır. Kupçası əldədir. 87 kvadratdır. Mənzilimizin qiymətini açıqlayım sizə. Bu möhtəşəm mənzilin qiyməti düz prospekt yolunun, nəzərinizə çatdırım, kənarındadır. Belə deyim də, 40 metr məsafədədir. Marşrut dayanacaq, hər bir şey yanından keçir, əziz izləyicilərimiz. Çox gözəl bir yerdir. Görsəz, özünüz də bəyənərsiniz inşallah. Mənzilimizin qiyməti 142 min manat. Əziz izləyicilər, 142 min manat. Bu günə bu qədər. Var olun, sağ olun.